Hər bir insan qulaq asıb, dinləyib, düşünüb, tək insan olaraq, bir fərd olaraq özü-özü haqqında bir çözüm etsin. Necə ki, Rövşən Abdullayev bu əsərin başlığını belə başladı. Bu şəhərdə kimsə yoxdur. İnsanlarla dolu kimi görsənir, ancaq başını çiyninə qoyub ağlayacağın belə bir kimsə yoxdur. Səni anlayacaq, yıxılanda əl uzadaraq səni qaldıracaq biri yoxdur. Bu şəhərdə milyonlarla insanın içində sən təksən. Kimsəsiz və gözə görünməz. Bütün şəhərlər də eynən bu cürdür. Ölkələr də elə şəhərlərdən təşkil olunduğuna görə nəticədə bütün bu dünyada sən təksən. Qoca mənə tanış fikirləri ilə içdən elə dedi ki, elə hesab etdim ki, düşüncələrimi oxuyur. Həqiqətən də mən 15 il idi ki, bu şəhərdə kimsənin olmadığını hesab edirdim və mənə elə gəlirdi ki, şəhərlər tamamilə boş və sakinsizdi. Və mən uçsuz, bucaqsız bir səhrada tənha yaşayıram. Bu şəhərdə kimsə yoxdur serialı sizi tənhalığa, təkliyə qoymayacaq. Bütün ailəni bir araya toplayıb baxa biləcəksiniz. Alqışlarla bizim çox dəyərli heyətimizi dəvət edək. Çox xoş gəldiniz, səfa gətirdiniz bizə və mən çox sevimli, çox əzizim, gözəl Zülfə xanımı salamlamaq istəyirəm. Xoş gəldiniz, var olun. Xoş gördük. Hər zaman sizi görmək, sevə-sevə qonaq etmək xoşdur mənim üçün. Təşəkkür edirəm, var olun. Və Əli bəy Məmmədli, aktorumuz Əli bəy, xoş gəldiniz. Sabahınız xeyir, xoş gördük. Xoş gördük sizi. Qonaqlarınızı salamlayırıq, tanışıqları salamlayırıq. Təşəkkür edirik. Amma bu şəhərdə kimsə var imiş, gəldiyim üçün var. Bizim şəhər maşallah doludur. Və ssenari müəllifi Rövşən Abdullaoğlu salamlayıram. Xoş gəlmişsiniz. Necəsiniz? Maşallah. Artıq bizi məftun etmişsiniz izləməyə. Və Rafael Şabanov, xoş gəldiniz. Sizə xoş gördük. Mən də salamlayıram. Serialın soundtrackini məhz Rafael bəyin səsindən, avazından, ürəyindən qopan o haykırtı ilə dinləyirik. Dinləyəcəyik və birazdan xoş gəlmişsiniz hər biriniz. Bol şans, bol uğur diləmək düşür bizə bir dost olaraq. Xüsusilə də Qəzər ailəsi qapılarını açıb bu möhtəşəm serialın üzünə ki, tamaşaçıları izləsin. Çalışırıq hər zaman ən zövqlüsünü, ən yaxşını, ən keyfiyyətlisini sizə təqdim edək və özümüzünki olsun. Bu çox önəmlidir. Mən təbrik etmək istəyirəm. Bu uğurlu bir işdir, çətin bir yoldur. Ümumiyyətlə, kənardan baxanda serial, film işinə qədər asan görürsən. A, bunu belə eləyin də. Niyə bunu belə elədilər? Bizim seriallar baxlası deyil və yaxud da bizim kino çəkə bilmirlər. Xeyr, əsla və əsla elə deyil. Baxın, görün, zətən də indiyə qədər baxırdınız, görürdünüz ki, Xəzər televiziyasının təqdim etdiyi filmlər də, seriallar da necə çəkilir. Bir ön izləmə olsun sizin üçün, təqdim edək. Sənə min dəfə dedim ki, o çəlim sizi vaxtında aldıraq. Özümüzə gün ağlayaq, bir tərəfə çıxaq, ondan sonra uşağımız olanda olacaq da. Min dəfə dedim mən sənə, min dəfə. Qalxanaya gedirdik, maşını Yaşar sürürdü. O arxadan dirəşdi, az qaldıq qəza eləyək. Mən də inanmıram, mən də nəsə olmasın. Bezmişəm yaşamaqdan. Allah həmişə dürüst olan insanların yanında olur. Güclü olmaq üçün dürüst olmaq vəsəlidir. Kim çempion olmaq istəyir? Bu şəhərdə kimsə yoxdur serialı. Tezliklə. Abdullah.
Şehirde ne kadar adam var ama yalnızlığında boğulu. Kimi içinde fırtınalar, kimi içinde korku. Yaşayırlar taş kafesinde, kimiler ümitlerinde boğulu. Sönülüdü üzde tebessümler, bu şehirde kimse yoktu. Şehirde ne kadar adam var ama yalnızlığında boğulu. Kimi içinde fırtınalar, kimi içinde korku. Yaşayırlar taş kafesinde, kimiler ümitlerinde boğulu. Sönülüdü üzde tebessümler, bu şehirde kimse yoktu. Bu hayat nece bir drama, sığışır bir nece plana. Bizi böldüler sonra biz böldür, kimisi bu belece fırlanır. Anlamırıq hələ də bu tələni, indi ayrı bir dərdi var hər ənin. Kim doğru kim səhv yetişib bilmirəm, ailədir məncə o hər şeyin təməli. Mentalitet adına neçə dənə qətil, mənə birini gətirin deyim günahsızdır qəti. Bu şəhərdə indi bu zəhərlər dolu, yaralı yeridir bu da qara cəmiyyətin. Diyon asaz bin övrələrin, elə üzərinə axı uca binalar çoxlu. Sayımız var kağız üstündə ama bu şəhərdə kimsə yoxdu. Şəhərdə nə qədər adam var ama yalnızlığında boğulu. Kimi içində fırtınalar, kimi içində qorxu. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulu. Sönülüdü özdə təbəssümlər, bu şəhərdə kimsə yoxdu. Mən ümumiyyətlə ilk olaraq istəyirəm ki Rövşən bəyin bir fikrini alım. Əsər çox ağır çəkili bir əsərdir. Yəni psixoloji təsiri olan bir əsərdir. Amma mən bu əsəri yazanda öncəliklə sizin bir ruh halınızı bilmək istəyirəm. Nədən, necə qaynaqlanaraq belə bir dəsti xətt yarandı? Bir ondan ətraflı məlumat verir, sonra aktyorlarımızın serialda gedişatından danışacaq. Buyurun. 2014-cü il idi. Mənim belə bir əsərim var, Üsyan adında. Bunu çapa göndərirdim. Onun içərisində belə bir hissə var. Villi və Visamın söhbətindən bəhs edən bir hekayə var idi. Deməli, bu hekayə ağciyər xərçəngindən əziyyət çəkən və ömrünün sonuna 2 ay qalmış bir xəstənin bir həyata bədbin və küskün olan bir insandan dostluğundan bəhs edir və bu hekayə onların 2 aylıq dostluğunun üzərində qurulub. Kitab mətbəyə gedirdi, mən birdən təsadüfən, əslində, mənə deyəndə bu şəhərdə necə yaranıb, mən deyirəm, bu bir təsadüf əsəridir. Əslində, həyatda təsadüf yoxdur da, hər təsadüfün arxasında bilmədiyimiz bir məntiq yatır. Mən o hissəni oradan çıxartdım və qərara gəldim ki, mən bunu bir roman formasına salacam və o vaxta qədər mənim əsərlərim ancaq publisistik əsərləridir, qeyri-bədii ədəbiyyatıdır və bu şəhərdə kimsə yoxdur mənim ilk psixoloji romanım oldu. Ümumiyyətlə, bədii ədəbiyyata mən bu şəhərdə kimsə yoxdurla gəldim. Onu genişləndirdim və müəyyən bir yerlərini tamam bir fərqli bir formata saldım və bunu çap elədim 2015-ci ildə. Əsər 2016, 17, 18-ci ildə 3 il ard-arda ölkədə ən çox satılan bir əsərə çevrildi. Ondan sonra bu əsəri biz tərcümə elədik, məsələn, bu Türkiyədə çap olunub, bundan sonra Amazon platformasında satışdadır, Amerikada bunun satışları var. Sonra biz bunu göndərdik bir çox beynəlxalq ədəbi qurumlara və kitabın sonunda, arxasında da siz görərsiniz, bir onlarla dünyanın ən böyük ədəbi qurumlarından çox müsbət rəy aldım. Mən də artıq hədiyəmi aldım, bu arada təşəkkür edirəm sizə. Kitabım gəldi, çatdı məndə. Xoş mütaliələr arzu eləyirəm. Çox təşəkkür edirəm. Kirkus kimi böyük bir əsrə yaxın, yəni ölkə, dünyada çox tanınmış Amerika ədəbi qurumu var. Onun çox müsbət rəyini aldı və Reader's Favorite beynəlxalq Amerika kitab müsabiqəsidir. Onun 5 ulduz fərqlənmə nişanını aldı. Aynen qızım. Bəli, bundan sonra da bir ikinci, mən həvəsləndim, ikinci bir romanını da yazdım. Reislər üzərinə uzanmış adam. O da Amerikada eyni həmən müsabiqənin qızıl mükafatçısı oldu. Mən keçən il bununla əlaqəli olaraq Amerikaya dəvət elədilər. Kitabın orada təqdimat mərasimi oldu, təltif olunma mərasimi oldu. Nə gözəl, maşallah. Bu bizim uğurumuzdur. Bu ədəbiyyatımızın uğurudur.
bu bütünlükdə bir Azərbaycan vətəndaşının öz üçün deyil, bu şəxsi uğur deyil. Ümumiyyətlə, sənətkarlar, sənət adamları, Allah Taala'nın vergi ilə bu dünyaya bəxş etdiyi insanlar özlərinə aid olmurlar. Onlar xalqındır, onlar vətənindir. Ona görə sizə bol-bol ruh halı arzulur. Gözəl ruh halı arzulur ki, gözəl əsərlər yaransın ruh halınızdan. Çox təşəkkür edirik. İnşallah ki, siz tamaşaçımız bu əsəri bir serial olaraq Xəzər televiziyasında izləyəcəksiniz və serialın gedişatı əsərin yazılmandan daha çətindir. Səbəb odur ki, burada ssenaridə dəyişikliklər olub. Nəyə qədər icazə verdiniz dəyişməyə? Haraları dəyişməyə? Çox mu, az mı? Yoxsa irad bildirdiniz ki, əsla toxunmayın hislərimə, düşüncələrimə, nə düşünmüşəm onu təqdim edin aktyorlarıma. Necə bir belə ortaq qərar oldu? Ondan belə da deyim danışaq. Də, bu kitabın o qədər böyük bir oxucular arasında bir sevilib bir auditoriyası var ki, mən tərəddüd eləyirdim ki, burada nəsə dəyişiklik edim. Hətta məni harda görürdülər, deyirdilər ki, bu film çəkilsə heç bir dəyişiklik olmasın, olduğu kimi saxlanılsın. Bu qərarı vermək əslində biraz çətin oldu, nə mənada? Orada personajların adını dəyişdiyi, ölkəyə adaptasiya elədiyi, çünki başqa cür mümkün deyildi. Təbii, uyğunlaşdırırıq hansı bəli, ölkə olursa. Orada məcbursan gedib Amerikada çəkəsən, bir hissələri Livanda baş verir. Yəni ona görə ölkəyə adaptasiya elədi və məncə çox uğurlu bir ssenari alınıb. Tamaşaçılar özləri də görəcək. İnşallah görəcək. Ay Zülfiyyə xan, başlayaq sizinlə. Sizi hər zaman fərqli obrazlarda görürəm və zaten də münasibətimiz olan çox sevdiyim, sevə-sevə baxdığım, həzz aldığım bir xanım aktrisalarımızdansınız. İnşallah bol-bol uğurlar olsun. Filmə dəvətdən danışaq, obrazınızdan danışaq. Ümumiyyətlə, obrazı özünüz üçün necə kəşf etdiniz, necə gördünüz? Birinci hər kəsi salamlayıram təbii ki, yəni qonaqlarımızı. Kulisdə biz özümüzünkilərlə salamlaşdıq, amma salamlayıram, ananızı salamlayıram buradan. Belə deyim, mən Rüfət müəllimdən işləmişdim illər öncə. Yəni, başqa bir serialda Xəzər TV-də yayımlanırdı, Ata Ocağında işləmişdim. Və 2 il, 6 illik serialın 2 il müddətinə çəkilmişdim. Ondan sonra fasilə verilmişdi və qonşu kanalları da, bilməm, adı çəkmək olar və yaxud da yox. Çox gözəl bir İctimai TV-də yayımlanan Əqrəb mövsümündə sonuncu serialım Əqrəb mövsümü oldu və bir il o serialın, belə deyim, üstündən vaxt keçdi. Çox gözəl serial idi bu arada. Mən də, yəni, düşünürəm ki, uğurlu seriallardan biri idi və rolum çox fərqli idi. Vizual olaraq, daxili, belə deyim, temporitm olaraq, xarakter olaraq, həyat tərzi, hekayə, rolun gedişatı, bir çox şeylər var da, amillər var. Bütün bunları qatanda o fərqli bir xarakter idi və Rüfət müəllimlə araya bu işlər girmişdi. Və Rüfət müəllim məni dəvət... Bu arada salamlayaq Rüfət Şahbazı. Rüfət müəllimi salamlayıram, çəkilişdədir. Rüfət müəllim məni dəvət elədi Amiran bəylə, bizim prodüsorumuz, dəyərli prodüsorumuz və mən qeyd edeyim ki, mən 2013-dən artıq Xəzər ailəsinə qatıldığım dövrdən onlarla bir yerdə işləyirəm. Yəni, müxtəlif seriallarda belə. Araya başqa seriallar girə bilər, amma yenə də qayıdıb belə bir yerdə işləmişik. Təklif gəldi açığı. Tam səmimi deyəcəm, mən romanı oxumamışdım təklif gələndə. Romanı oxudum və mən romanın təsirindən çıxa bilmədim. Roman qutaranda mən o qədər pis olmuşdum ki, yəni o mənə o qədər həyəcan vermişdi, o qədər romanın əhvalına düşmüşdüm, hekayələrin gedişatına düşmüşdüm. Senari sonradan mənə təqdim olundu. 500 neçə vərəqlik ilk 16 bölümlük senari gəldi və oxudum. Təxmini mənə artıq deyilmişdi, hansı roldu və s. Romandan sonra mən ssenariyə keçdim, biz danışıqlar elədik və mənim üçün fərqli xarakter olduğuna görə və Rüfət müəllimi inanaraq bu rolu mənə verdiyinə görə, öhdəçiliyimə buraxdığına görə təşəkkür edirəm. Və onun inamını hiss elədim və özüm də açıqı geri səmimiliyi eləməyim. Yəni, mən bilirdim ki, bu əgər rolu götürmüşəmsə, mən rolun. Quluyam, belə deyim. Rol mənə tabi olmur, mən ona tabi oluram, mən onun istədiyi kimi eləməliyəm. Mən onun üçün dəyişirəm. Əlbəttə onun üçün dəyişirəm. Mənim üçün temporitim başqa idi, həyat tərzi, hekayə, bir çox şeylər var, qeyd elədiyim şeylər. Dəyişik rollar olduğuna görə mənə çox zövq verdi və sevə-sevə qəbul elədim. Çox başqa bir xarakterdir. Vizual görüntüsündən tutmuş, danışığında olan temporitmə qədər, danışıq dilinə qədər çox, yəni, tamam başqadır. Bu arada qeyd edeyim ki, tamaşaçılar romanla ssenarini birə-bir gözlə motivlərə əsasındadır. Azərbaycana uyğunlaşdırılıb və müxtəlif hekayələr salınıb ora. Təşəkkür edirəm inamlarına görə. Mən də çalışıram ki, mənim öhdəçiliyimə nə düşür kamera önündə iş sərgiləmək. Çalışıram ki, yəni, qabiliyyətimin verdiyi və zəhmətimin verdiyi qədər ora, ekrana və
belə deyim, yaradıcılığımda yığdığım o təcrübənin verdiyi qədər ekrana işimi yansıdım və düşünürəm ki, tamaşaçılardan istədiyimiz dönüşü alacağıq. İnşallah. Mən də düşünürəm ki, mən həmişə işlərdən əmin danışana bilirəm ki, o işlər tutacaq. Siz bu nöqtəsindən çox məharətlə gələcəksiniz. Digər obrazlarınız kimi də biz əminik. Və Rövşən Abdulloğlu imzasıyla, dəsti xətti ilə olan bir əsər izləyəcək inşallah yaxın günlərdə. Amma əsərin verdiyi təsir başqa, ssenarinin təqdimatı başqa, bir də insanın özü olaraq. Məsələn, mən adi monoloqu edəndə özümü gördüm sanki. Ətrafım dolu insanlarla, işlək bir kadr gördüm ki, hər şey hərəkətdədir, mən isə boşluq içindəyəm. İnsan özü özünü dərk edəndən, özü özünü hansısa bir mühitə adapte etməyə çalışandan mütləq ki, bir görüntü olaraq görür onu. Bilmirəm kimdə necədir, məndə belədir. Və mən bilirəm ki, Əlbəyin bir başqa bir dünyası var. O, yəni, tərzi ilə, danışığı ilə, rəftarı ilə, yanaşması ilə, hər mövzuya olan yanaşması ilə belə fərqlidir. Bu obrazda öz fərqliliyiniz olacaq mı, ya yox? Yatdı da. İlk öncə Rövşən müəllimi təbrik edirəm. Çünki bizdə son dönəmlərdə ədəbiyyat durğunluq halını yaşayır və bu ədəbiyyatı qıdıqladığınıza görə, bu bestsellərə görə təşəkkür edirəm sizə. Zülfiyyə xanım demək olar ki, qeyd elədi bütün. Rüfət Şahbazov. Amma sən də qeyd elə. Mən də müəyyən dərəcədə belə bir vergül qoyacağım. Başqa cümlələr, başqa cümlələr. Rüfət Şahbazov, salamlayıram Rüfəti. Biri gəlsin, bizi Rüfətin əlindən alsın. Aha, hətta. Mən dünən saat 4-dün yarısı çıxmışam. Təzə başlamışsınız artıq. Setdən 4-dün yarısı çıxmışam dünən mən. Adam istədiyini almayınca bıraxmır. Təbii. Mənim də... Çünki biz gözəl bir iş gözləyirik. Biz film çəkirik, serial yox o qədər. Şahin obrazını mənə həvalə elədilər. Daxili paramparça olmuş bir... Gənci canlandırmağa çalışıram orada. Hər şeyin ailədən qaynaqlanmağı məsələsidir bu. Mən inanıram ki, insanlar... Çox vacibdir. Bugün dövrümüzün ən böyük problemi. Hər şey ailədən qaynaqlanmaq. Bəli, bəli. İnsanlar bu serialı izləyəndə qəhrəmanlarda o puzzle deyirlər o belə. Parça-parça bir-birlərini tapacaqlar məncə insanlar. Ən çox da mənim oynadığım qəhrəmanda, oynadığım deyəndə... Oynamağa çalışdığım, Rüfətin məndən almağa çalışdığı qəhrəmanda çox bu hərəkət var, bu dəli hərəkətdir də. Rüfət sapa yatmayan biri deyəyim ki, hə? Çox daxili paramparça olmuş bir insan, bu çox çətin bir şeydir. Və yenə deyirəm, məhz ailədən qaynaqlanmağı, hər şeyin ailədən gəlməyi ilə bağlıdır. Biz özümüz də məşq eləyəndə, setdə təsirlənməyə bilmirsən. Danışıram, səsim tonun dəyişir. Təsirlənməyə bilmirsən. Mənim öz oynadığım qəhrəmana yazığım gəlir o insana. Mənim o insana yazığım gəlir şəxsən. Hər şeyi var, heç şey yoxdur. Ətrafımızda o qədər var ki, belə insanlar. Bu ən dəhşətli bir şeydir. Pulun var, evin var, ətrafında hər şey var. Amma içində bir səhra var ki, gedirsən, qutarmır. Gedirsən, qutarmır. Bir də mən balaca bir haşiyyə çıxıram Əli bəyin sözünə qüvvət. Çox təsadüfən Rövşən müəllimə təşəkkür edirik. Ssenarini yazanda bu günlərdə uşaqların arasında baş verən bu hadisələr var. Ay, nə güzel. Bax, bu mövzuya toxunmaq. İnanın səmimiyyətmə, o ssenari yazılanda o hadisələrin heç biri baş verməmişdi neçə müddət əvvəl. Ssenari də, spoiler belə deyim, vermək istəmirəm. Ssenarinin gedişatında bu cəmiyyətdə, bizim cəmiyyətdə son günlər bu övladlar, yeniyetmələr arasında baş verən hadisələr birə-bir əksini tapıb. Çox təşkisi ilə deyəcəyiz. Tərzdə başqa bir hekayə ilə hadisə ilə. Məncə bu əsərdən sonra, insanlar bunu izləyəndən sonra övladları ilə daha yaxın münasibət qurmağa. Çünki biz hər şeyi ertəliyə, bir də baxırıq ki... Çox ömür bir. Mamanın bir sualı var. Mən eşidirəm burada. Fikrim sizdədir, amma eşidirəm ki, mama redaktorumuzla danışır qulağında. Və redaktorumuza deyir ki, mənim üçün çox maraqlıdır. Görüm, burada ailə dəstəyi varmı? O çökmüş paramparça olmuş. Əvvəldən o uşaq danışdı ki, balamız, paramparça olmuş bir evladın, siz orada evladı təmsil edirsiniz də,
daxili. Bu da ailə içərisindən gələn bir, elə bir ki, nə deyim sizə? Damla-damla yığılan bir şeydir. İndi yəni mən ona görə deyirəm ki, əsərin axırında o ailədən həmən evlada dəstək olurmu, ya necə? Onu bilmək istəyirəm. Amma o mama olsa, istəyir ki, qabaqlasın serialı, ki, axırını bilsin. Baxarıq, görərik. Ana bala bir yerdə baxarıq. Yox, yox, elə yox. Yəni, ailənin dəstəyi də olsa o uşağa, bu bizim hal-hazır ki, cavanlarımıza çox gözəl təsir eləyər. Əgər həmən o sizin rolda, siz sonra ailənin dəstəyinə arxalansanız. Yəni, indiki uşaqlarımızın da, deyirsiniz, bütün ruhu, o qədər fikirləri də, necə deyimsə, dağınıqdır ki, amma onlar heç yanında yox, yenə həmişə fikirləşsinlər ki, mən ailəmdən doğru dəstək ala bilərəm. Onu gəl Əlibəydən yox, Rövşən Abdulloğlundan soruşaq. Ay, Rövşən bəy, yəni axırda bu yazılı belədir. Obrazın dədəsindən əzin gətirməmişsin. Çünki siz deyirsiniz, biz çox ədəbiyyatı sevmişik. Bizim dövrümüzdə ədəbiyyatı çox sevilir. Bizim Heydər müəllim, əməkdar müəllim Heydər Eyvazov Buzovna məktəbində, indi onun tələbəsi İradə Zahidova əməkdar müəllimdir, ədəbiyyat müəllimidir. O qədər o dərinlikləri mənim şəxsən bütün evladlara, elə Buzovnada 125 nömrəli məktəbdən təhsil alanlara, mənim də evladlarıma, siz həmişə sual verirlər ki, Vüsalə, nə bayaq dediniz ki, nə yaxşı ədəbiyyata toxundunuz. Bax, oradan gəlib. Yəni, ilk məktəbindən gəlib. Ədəbiyyat həmişə bizə lazımdır. Xalqımıza, dinimizə, dilimizə. Bəs Rövşən bəyin fikirləri necədir? Kitabın belə bir şüarı var. Biz bunu hətta anotasiyasına da çıxartdıq. Hər bir insan onu yaxşıya doğru dəyişəcək mələyi ilə qarşılaşmadan dünyadan köçmür. O mələk bir insan ola bilər və yaxud da bir kitab ola bilər. Yəni, bu əslində anamızın o sualına cavab verir ki, yəni, kitab problemi göstərir, problemin kökünü açır və eyni zamanda onun həll yolunu da göstərir. Yəni, hər bir insanın həyatı iki seçim qarşısındadır. Və biri müsbətə doğrudur, biri mənfiyə doğrudur və gündə yüzlərlə bizlər seçim edirik. Beynimizdə, davranışımızda, getdiyimiz yolda kitab da onu göstərir. Və əslində, Şahin obrazı, Elvin obrazı və digər obrazların bir mesajı budur. Hamı fərqli yollarda durur, ancaq həyat ssenarimiz aşağı-yuxarı eynidir. Təbii. Qərarlarımız nəticələri dəyişdirir və hansı qərarı verməyin sənin özündən asılıdır və sən qərar verməkdə azadlığı heç kəs sənin əlindən ala bilmir. Bəzən deyir ki, mühit bizi məcbur elədi ki, bu uşaq belə oldu, mühit məni məcbur elədi ki, hansısa səhv bir addım attım. Mühitin təsiri olur, ancaq bir iradə azadlığı olan bir canlı olaraq bu son qərar yenə də bizim əlimizdədir. Kitab o mesajı çatdırır. Və eyni zamanda ailə o mövzulardan biridir və ciddi bir mövzudur. Təbii. Bizim o soundtrackdə də o qeyd olunur ki, hər şeyin başlanğıcı doğrudan da ailədir. Və ailədən bir şeytan doğa bilər, ailədən bir mələk yarana bilər. O baxır ki, sən bunu necə eləyirsən, ailədə o qaydalar necə təşkil edir? O qədər var ki, ailələr nə ata doğru yolun adamıdır, nə ana doğru yolun adamıdır, amma oradan elə gözəl, elə yaxşı, elə insan keyfiyyətlərlə puxtələşmiş bir övlad çıxır ki, adam bəzən inanmaq istəmirsən, çünki belə bir sözümüz də var, axı ot kökü üstə bitər. Düşünürsən ki, bu o ailədən gəlibsə, bu o tərbiyəni alıbsa belə olacaq. Mən düşünürəm ki, insan formalaşandan sonra həddi bulğa, yaş həddinə o yeni yetməli çağından başlamalıdır artıq. Bax, məhz Rövşən bəyin dediyi kimi, biz demək olar ki, aşağı-yuxarı eyni həyatı yaşayırıq hamımız. Səhər bizə verilib Allah Taala bu günü tamamla. Səhər dururuq, yeyirik, içirik, işə gedirik, qazanmalıyıq, həyatımızı, yaşamımızı qurmalıyıq, belə idarə etməliyik. Amma qərarlar hər birimizin həyatını dəyişdirir. Bəli, o qərarların arxasında öz güvənli bir insanın olması çox önəmlidir. Və bu qərarların arxasındakı qorxu bəzən insanları uçuruma aparır. Qərarlarınızı verərkən qorxmadan, mətin, mübariz, bəzən bilirsiniz ki, orada problem var. Bilirsiniz ki, siz o qərara getdiyiniz yolda tam o deyilsiniz. Amma güvənlə gedəndə, o acının belə gözünün içinə baxanda, o sizdən qorxub çəkinir. Mən düşünürəm ki, gəncliyin ən gözəl mesajı bu ola bilər ki, qərarlarınızın arxasında öz gücünüz olsun. Amma son illərin heç bu devziyilə razılaşmıram ki, mən artıq gəncəm, mən özüm qərar verə bilərəm. Xeyr, sənin bağlı olduğun bir ailə var. Səndən yaxşı bilən, səndən böyüyüm var. Mütləq ailə qərarı çox-çox önəmlidir. Bir səbəblə, bir məsələ var. Çox gözəl qurularla. Mühit və ailə.
Mühit, yəni qısa bir təmsil kimi izah edin. Canavarların içində də böyüsən, canavar kimi olacaqsan. Doğru. Quzuların içində böyüsən, quzu kimi olacaqsan. Amma ailə onların hər ikisinin arasında olmağını köməkliyi göstərir. Bəli, düzgün ailə. Düzgün ailə onu göstərir ki, yalnız quzuların içində olsa səhər canavarlara gələcək. Çox. Canavarların içində olsan həmişə yırtıcı olacaqsan. Sən həmişə gələk düz xəttin üzərində yiyəcəksən. O da ailə. Məxrəci qorumaq mütləqdir. O da ailə. Ailə düzgün tərbiyəsi, atanın düzgün tərbiyəsi oğlana və qızına. Ananın da başqa cür təlim deyək də, buna bir ailənin təlimi olmalıdır. Çünki, bəli, çox bir indi cavanlar deyək ki, 18-20 yaşım var, mən özüm qərar verə bilərəm, gedərəm, onu eləyəm, gedirəm, mən xaricdə oxuyuram. Və s. Okeydir, hər şey okeydir. Amma ona sən hazırmısan, yoxsa yox. Elə insanlar var ki, 16 yaşında puxtələşir. Elə insan var ki, 30 yaşında da hələ puxtələşmir. Çox doğru, bəli, bəli. Adamlar ki, hələ də özünü formalaşdıra bilmir. Şeydən çıxacağım, bu ailə Bu yaxınlarda biz dostlarımızla oturmuşuq bir masa arxasında. Bir dostumuzun bacısının balasına atası maşın hədiyə alıb verib. Uşağın da 17 yaş var, ya 16 yaş var belə. Hədiyə alıb, sadəcə oğluna hədiyə alıb. Ne gözəl olsun. Ha, siz 2 yaşında oturmuşuq belə. Birdən həmin oğul öz dayısına deyir ki, yəni bu söhbəti mənə adiyyəti yoxdur ya, sadəcə Beynimin çönməsini gətirib çıxardıram ki, yəni oğul sən neyinirsən? Qəbullanmadığın tərəfdir. Qayıtdı ki, dayısına ki, ged atama diginən ki, mənim maşımı sürməsin. Ay, necə? Ged atama diginən ki, mənim maşımı əl vurmasın, sürməsin. Elə bir ki, mənə bir dənə bombanı qoydular burdan, partlatdılar da, yəni o uşağın mənə adiyyəti yoxdur ya. Çöndüm böyle uşağa baxdım, dedim, sən kimsən bala? Sən maşın alıb qoymuşsan ki, deyirsən, atama diginən maşın sürməsin. İndiki uşaqlar, Səbəb, bax bu ironiyalar, bu özgüvənsizliklər, bu papanın gül balasıdır tərbiyəsi ilə böyütmələr, gələcəyin əhmədləri oldu. Bəli, bugünkü gündə ata səni nə qədər dəyərləndirib, nə qədər sevib. Gündəmdən düşmədi günlərlə. Bəli. Dünənki bir yeni yetməni izlədik. Mən paramparçaydım, səhər ona görə mən dedim ki, mən fikir bilmərəm. Çünki üzr istəyirəm böyüklərimizdən, anayam. Bilmədən agresiv yanaşa bilərəm. Bilirəm ki, mənim kimi milyonlarla xanımlar, bəylər acı içindədir o görüntüdən sonra. Hətta üstəlik sən deyəsən ki, mən əcəb eləmişəm. Heç vecimə də deyil neynəsələr. Nə qədər əxlaqsız bir ortamda böyüyəsən ki, sənə bu özgüvəni kim versin bu qədər bu yaşda? Bir qarışqanı yarada bilirik. Yarada bilirik bir qarışqanı. Əsla və əsla. Allah deyir, ol demədən olmaz. Mümkün deyil. Yəni, siz necə bir övlad böyütmüşsünüz ki, bu yerə gəlib çıxıb? Allah qorusun, sadəcə deyirəm. Allah bizi belə vəhşiləşmiş, quduzlaşmış məxluqlardan qorusun ki, bu həqiqətən də biz nə qədər yanaşırıq şov tərəfindən, tərbiyəvi tərəfindən, incəsənət baxımından, istedad baxımından. Amma bu da həyatımızın ayrılmaz hissəsidir, bir parçasıdır. Qonaqlarımız bilmirəm nə dərəcədə razı qaldılar. Bugün sevə-sevə hər tərəfli bir proqram təqdim etdik sizə. Həm əyləndik, həm dedik, güldük, həm istedad təqdim etdik, həm sosial mövzularımızdan bir balaca bizim də payımız olsun deyib danışdıq və sizinlə sağollaşmaq vaxtıdır. Özünüzə yaxşı baxın, gününüzü Xəzər televiziyasına davam edin, çünki Xəzər televiziyasında sizə böyük sevgi var.